97. ilin 99'u. 1997. ilin 99'u Göyçay maşın bazarındadır. Bəli, salonda baxa bilən qapını tam aç ki mən rahat baxa bilirəm. İzləyicilərimizə göstərəyim. Mən özüm görürəm də səs odur ki izləyici. Bu İnamarka sireniyalardır eləmi yoxsa özününkilərdir? Kalina sireniyalardır. Kalinanı. Qəşəng sireniyalardır. Yəni ləzzətli görsənir. Maşında səliqəli kişi dəsmalı, yəni ki dəsmalına qədər hər şey tam səliqəli, akuratlı. İl neçə idi? 97-nindir, amma maşallah olsun. Bəli, bax, şüşələri də zavoddur. Zavoddur. Dəyişən. Dəyişəni dəyişməyən. Səhv eləmirəmsə zavoddur. Səhv eləmirəmsə zavoddur. Hə, zavoddur. Bilənlər yazsın, dəyərli dostlar, şəhərlərə. Baxın, bax, belə bir 99 tapmışıq, maşını dəyişmək üçün. Hətta bax, burada ətəkləri belə var, bax, karniz deyirlər. Karnizlər plastikdən, bax, burada hər deyən, biz 99'da bunu görmürük. Həm neçə edirsən inşallah? Hə, zəhmət olmasa üçün. Neçə edirsən inşallah? Böyülə deyəmi, alanlar razılaşacaq. 4000'ə deyilir, alanla razılaşma olacaq. Hayır. Bunu nereden getirdin? Bir tane... Real alıcı olsa 3-8'e de... Mərkəzi gelmiyorlar da, yani yanında ortak mərkəzi. Ortak mərkəzi. Real alıcını danışmıyorlar. Yani belə baxanda Bakı qiymətlərindən xeyli fərqlidir, normal qiymətlərdir. Xeyli. Özünü görsən də qiymətlərini, en azından səhərdən akşama kimi bazarda sən bilirsən qiymətləri. Aç görək. Hər tərəfi göstərək, kapatına baxaq, indi matoxanaya. Bəli, maşallah olsun, bazarda vəziyyət. Yaxşıdır. Təzə akumulyator. Aha. Maşı sahibi gedir ki, akumulyator, benzin nasıl olsun? Təzə qoyulub və yağı da təzə dəyişilib. Alan nə edəcək? Benzin töküb sürəcək. Bəli, bəli. Başqa? Səsi şüydə yoxdur. Səs yoxdur, hə? Qranatlar, xadavoy. Hamısı peşətdir. Ekran, qranat, hamısı peşətdir. Səkim. Əlaqə nömrəsi qeyd edərdiniz alanlar üçün. 055. 055. Yavaş yavaş. 456. 01. 01. 89. 89. Adınız necə oldu? Əzman. Aha. Buyurun, zəhvurur. Əlaqə saxlaya bilərsiniz. Maraq olan şəxslər. Qiymətini də eşitdiniz. Bəli. Başını çəkək, maşını çəkək. Maşın ümumi olaraq idi, belədir dəyərli izləyicilərimiz. Qiymət neçə oldu? Qiymət 4000. 4000.